Axşamınız xeyir. Aprel ayının 19-unu olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir gücənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 7-12, gündüz 22-27 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız olacağı ehtimal olunur. Temperatur gecə 1-6, gündüz müsbət 11-16 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbəydə havanın yağmursuz keçəcəyi gözlənilir. Hərarət gecə 1-6 dərəcə, gündüz müsbət 11-16 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə yağıntısız hava şəraiti müşahidə olunacaq. Sinoptiklər gecə 6-11, gündüz müsbət 20-25 dərəcə olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağmursuz olacağı bildirilir. Gecə 5-10, gündüz müsbət 19-24 dərəcə. Dağlarda gecə 3-8, gündüz müsbət 12-17 dərəcə isti olacaq. Mərkəz aranda yağıntısız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 7-12, gündüz müsbət 22-27 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə 8-10, gündüz müsbət 17-22. Dağlarda gecə 8-10, gündüz müsbət 13-18 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağıntısız keçəcəyi bildirilir. Havanın temperaturu gecə 10-12, gündüz müsbət 15-19 dərəcə olacaq. Gəncə şəhərində gün ərzində havanın yağıntısız keçəcəyi gözlənilir. Gecə 10, gündüz 24 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda geyimimə görə Gəncə şəhər Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havanın necə olmasa nasıl olmayaraq, əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.